68 min manat dövlət vəsaiti mənim səməkdə məni ittiham edir. Götürür, Respublika prokurorluğuna şikayət verir. Ağstırayın prokurorluğuna cinayət işi açılır. Məhkəməyə verdim ki, məhkəmə bunun haqqında tədbir görsün. Ağstırayın məhkəməsinin hakimi Anar Əsgərov mənə deyir ki, bildirir ki, ağılına gəlib yazıb da indi bunu mən ona heç şey edə bilmərəm. Kanalımıza müraciət edən Ağsurayın sakini Oraz Kazımov bildirir ki, onun həmkəndisi onun barəsində Respublika Prokurorluğuna külli miqdarda dövlət vəsaitini mənimsəməsi barədə şikayət edib. Daha sonra iş araşdırılır və fakt öz təsdiqini tapmayıb. Bundan sonra o barəsində edilmiş haqsız şikayətə görə həmkəndisinin yalan məlumat verməsi ilə bağlı məhkəməyə müraciət edib. Lakin məhkəmənin hakimi Anar Əsgərov işə baxmayıb. Şikayətçi baş verən özbaşınalıqla bağlı aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajdır. Ağsaray məhkəməsində özbaşınalıq hökm sürür. Yəni belə ki, deməli mənim öz həmkəndim mənim haqqımda külli miqdar 68 min manat dövlət vəsaiti mənimsəməkdə məni ittiham edir. Götürür, Respublika prokurorluğuna şikayət verir. Ağsaray prokurorluğuna cinayət işi açılır. Ağsaray prokurorluğu məsələ yoxladıqdan sonra mənim əməlimdə cinayət işi olmadığı üçün cinayət işi rədd edir. Mən də öz həmkəndim Hacıyev Alov Ağasənovun iddiası ilə məhkəməyə verdim ki, məhkəmə bunun haqqında tədbir görsün. Ağsaray məhkəməsinin hakimi Anar Əsgərov mənə deyir ki, bildirir ki, ağılına gəlib yazıb da indi bunu mən ona heç şey edə bilmərəm. Mən isə ona bildirirəm ki, bəs necə ola bilir ki, mən sabah o cinayət işi təsdiq olunsaydı, mən həbs oluna bilərdim. Bəs bunun haqqında niyə tədbir görməsin? Deyir, mən belə edirəm, ged hara şikayət edirsən elə. Mənə belə də deyir ki, istəyirsən ged prezidentə yaz. Gör, nə qədər öz başlanıb hökm sürür ki, Ağsaray məhkəməsinin hakimi Anar Əsgərov. Bütün Respublika rəhbərliyini deyir, tanımıram deyir. Taşıyla bunu işıqlandırır.